Bu kız niye uşağı size veribdi ki? O bize Allah'tı ki gedirə Moskvaya işləməyə. Bir de onda haberimiz oldu ki, Azərbaycana gəlirdi. Uşağı neçə yaşında verdi sizə? Uşağı 8 aylık olanda qoyub gedibdi. Uşaq mənim. Uşaq mənim ama bilir. Qoyub gedib. Vermək başqa, qoyub unudub çıxıb gedib həyatına. Yox, o dedi ki, gedirəm işləməyə. Bir de onda gördük ki, Azərbaycanda durur. Moskvaya işləməyə. Var mı şəkli? Vermişəm. Verin bir onun şəklini verin görüm. Aytaç'ın şekli. İndi de var 3 yaşında, indi dişi yoldaşının kızı. Bu Aytaç'dı. Bəli. Bu bunu ölməsin. Ha, 25 yaşı var. Uşaqdı ki bu. Bu uşaq neçə yaşında vermişsin? 25 yaşı var indi. Maşallah yani valla böyle cavan da görsən. Elə biləm 16-17 yaşı var. Bəli var, indi evliliyinlə vardı. O da ki həm... Bu kişi onun həyat yoldaşıdır. Kişi hardadır? İndiki həyat yoldaşı yanında. Hani gördüm ben, verin onu. Yok yok, bu köhne birinci toy şekilleri. Bu birinci toy. Bəli, bəli. Bu birinci yani uşağın şekli da. Var mı burada? Uşağın şekillerini de vermişim. Hani uşağın şekli? Vermişim hamısın. Birinci toy ne? Bu uşağı belə verdi de size. Bir saniye, yaşında. Bir saniye. Uşağı size bu şekilde verdi de. Hə, bəli. Uşağı elə doğulandan 3 günlüğünden getirmişti. Biz böyüdük, biz baxırdı. Rusa gidiyordu, gidiyordu Moskva işlemeye. Yok ki yoldaşımı görmeyeyim. Birinci yoldaşı orada. Birinci yoldaşı orada. O birinci yoldaşını da biz onda kız uşağı atıb gedəndə müraciət elədik ki, Aytaç uşağı qoyub gedibdi. Gəl uşağı yadır. Dedi ki, mənim rus ailəm var, mənə xəstə uşaq lazım deyil. İlahi, dəhşət. Dəhşət, dəhşət, dəhşət. Onlar artıq üçüncü dərəcəli. Ona baxıb, ünsultu yad keçirdi bu uşağa görə. O uşaq elə bir ki, Serov şəhərində yaşayırdı mamam gibi. 350 km aramız var. Hər ay onu həkimlərin yanına aparıb gətirirdi. Mamam elə gedə gələ, nəticədə insult olub indi özü. Ver o Aytacın şəkilini efirə. Bir ana xəstə uşağını əgər atırsa, da mənim sözüm yoxdur. Xoşqədəm xanım, mən bu yaxında getmişim də, özüm getdim oraya. 22-sində getmişdim onların qapısına. Qız ağladır, xala getmək istəyirəm. Düşür baldız üstünə, nəm, yoldaşı, qaynanası olur, deyir, getmirsəm, şişo. Bunları eləməlisiniz, sonra qızı verməli. Bizdən elə bir ki, zalog götürüb elə bil ki. Qızı zalog götürüb. Elə, qız ha, ağlayır. Nə qədər krediti var? Bilmirəm, o kimə ərə gedib. Bir nömrəni verin də, bir yılaq görür. Nömrəsi yoxdur məndə şəxsən, amma adreslərimi bilirəm. Necə? Hansı ünvanda yaşayırlar, onu bilirəm, o qapıya qədər getmişim. Siz bacınızın qızının nömrəsini bilmirsiniz. Öz nömrəsi, telefonu yoxdur ona görə. Ancaq onu... Onda belə çıxır ki, onu əsir saxlayırlar, düz deyirəm. Bəli, özləyə xoşqadam xanım, sizə daldı da sözlər deyirəm, o nələrlə məşğuldur o. Gedin onun ünvanına biz o əsir qızla tanış olmaq istəyirəm. Düz qəbrəstanlığın yanında qalırlar, 205 nömrə. Mən getdim ora, məni hədələdə, qorxuladı. Yaxşı ki, əmim oğluna getmişdim ora, yoxsa məni orada döyüb öldürəcəklər olar.